Salam əziz müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Maştağı qəsəbəsində, Çiləgər yaşayış masivində. Sizin üçün gözəl bir variant tapmışam. Zəhmət olmasa həyəti təqdim eləyin. Kupçalı, 3 otaqlı həyət evi. Evimiz 2,7 sot torpaq sahəsinin üzərində inşa olunub. Həyətində gözəl dekorativ meyvə verən ağacları, gülləri var. Həyət tam et daşlarla döşənilib. Yerdən 7 daş kürsülüdür. Zirzəmisi var. Evimizin sənədi kupça, torpağın çıxarışı ilə qiymət. Keçək yavaş-yavaş evimizlə tanış olaq. Burada kombisinin yeri nəzərdə tutulub. Evin yanına, arxasına keçmək olur. Tam keyfiyyətlə hər tərəfdən qoşa daşla tikilmiş evdir. 131 nömrəli marşrut xəttindən hardasa 200-250 metr aralı məsafədə yerləşir. Gözəl məhəlləsi var. Geniş məhəlləsi var. Evin girişi dəhliz. Bura mətbəxi. Qaz, su, işıq, internet xətləri hər biri var. İstilik sistemi kombi nəzərdə tutulub. Bura qonaq otağı. Geniş qonaq otağı var. Şəbəkə pəncərələr, gözəl divar kağızları. Bura bir yataq otağı. Evimiz hardasa ümumi 100 kvadrat metrdir. Bura isə ikinci yataq otağı. Hər tərəfə pəncərəsi var. Sanuzel tam təmirli, hazır gir yaşa ev. Sənəd qeyd etdiyim kimi kupça, torpağın çıxarışı qiymət. Bu fürsəti əldən verməyin. Tam keyfiyyətlə tikilmiş evdir. Siz də öz daşınmaz əmlakınızı satmaq və yaxud büdcənizə uyğun əmlak almaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Sağ olun, salamat qalın.